Günel xanıma təşəkkür eləyirəm anlayışlı olduğu üçün. E, Yəni oxuyum, sizə də baxın, çox sağ olsun. Hansısa üsuldan xeyir tapan varsa, zəhmət olmasa yorumlarda sual verənləri həmin insanlar cavablandırsın. Bəli. Cavablandırsın ki, hamı bir-birinə kömək eləsin. Hamısını bir-bir Roman bəydən soruşuruq, o çatdırmır. Düz deyir. Allah çox düz deyir. Bir də görsən bir dənə videoda məsələn üçün 1000 nəfər yazır, soruşur. Mən onun hansına cavab verə bilərəm? Ona görə də bir-birinizə cavab verin də. İndi Utin içmisən, sənə fayda veribsə, deyirəm ki, mənə belə fayda verdi, mən bundan sağaldım. Kimsə betadindən istifadə eləyirsə, qaydasını başa salsın ona elə yorumda. Hə, çalışın mən direktimə çox yazmayın, çünki ora baxa bilmirəm, mən. Orada çoxdur yazılar valla. Allah bilsin, nə bilim. 5000-dir, 10.000-dir yazılıb orada, çoxdur. Ona görə də ancaq siz yorumlarda yazın. Mən yorumlara baxıram. Yorumlara baxıram, çalışıram bacardığım qədər oradan cavab verəm. Siz də inşallah bir-birinizə kömək eləyin orada, Allah üçün.